Hər vaxtınız xeyir olsun əziz müəllimlər. Bugün sizə 5 dəqiqə ərzində çalışacağım ki, səlib yürüşləri haqqında məlumat verim. Diqqətli olsanız tam şəkildə məlumatlana bilərsiniz çalışdığım qədərilə. Ümumiyyətlə müəllimlər, gəlin birinci görək ki, Roma imperiyası neçənci ildə iki hissəyə bölünübdür. Deyirik 395-ci ildə iki hissəyə bölünmüşdür. Düzdürmü? Qərbi Roma və Şərqi Roma. Qərbi Romanın deməli rəhbər olaraq biz bunu götürürük. Deməli, katolik kilsəsi, əsasən Roma papası, şərqidə isə patriarxdır və beləliklə 1054-cü ildə isə ümumiyyətlə rəsmi olaraq iki hissəyə bölünmüşdür. Qərb hissəsi katolik olur, şərq pravoslav olur. Və bunlar uğrunda deməli mübarizə gedirdi. Vahid bir lider olmaq uğrunda. Roma ərazisi, yəni bu ərazi müəllimlər, bu ərazimiz deməli deyirdi ki, bütünlüklə papası öz mülkiyyəti, papa vilayət ərazilərdəki hər kəsi öz deməli idarəsi altına salırdı. Və Qərbi Avropada feodal dağınıqlığı dövründə katolik hissəsi mərkəzləşdirilmiş qaydada idarə olunan yeganə təşkilat idi. Və burada belə deyək də papalar ilə Almaniya imperatorları arasında Qərbi Avropada siyasi hakimiyyətə sahib olmaq uğrunda müharibə gedirdi. İndi gəlirik əsas məsələyə. Katolik kilsəsində əsasən Roma papasının vassalı olan ölkələr vardı. Bunlar hansılardır? Danimarka, İngiltərə, Polşa. Bunu yadda saxlamaq üçün bunu dip əsasında, yəni buraya yazıram dip, yəni Danimarka, İngiltərə və Polşa. Bunu deməli bu istiqamətdə yadınızda saxlamağınız məsləhətdir. Deməli, əsas məsələyə gəlirik. Biz burada dedik ki, əsas burada bizim adımızda qalan mayak nöqtəmiz Qüds olsun. Bunların əlində əsasən bu Qüdsə fokuslanaraq insanları Qüdsdən başladılar təbliğat eləməyə ki, bəs Fələstində bizim müqəddəs torpağımız var, biz bunu azad etməliyik müsəlmanlardan. Ona görə də 1095-ci ildə İkinci Urban, Papa II Urban çıxış etdi ki, biz torpaqlarımızı xilas etməliyik. Və bizə məlum olan, deməli, əsasən, deməli, 4 dənə, yəni bizim bildiyimiz 4 dənə il olan, deməli, səlib yürüşü var. Amma toplam 8 yürüş olubdur və 13-cü əsrin sonlarında da bitmişdir. Müəllimlər, bu, deməli, birinci səlib yürüşüdür, ikinci səlib yürüşü, üçüncü və dördüncü. Birincidə 1096-99-cu il, ikinci 47 və 49, üçüncü 1189-92, dördüncü 1202 və 1204-cü ildə. Birinci səlib yürüşünün iki dalğası olubdur. Birinci kəndlilər olub, kör təbii halda və Piotrun rəhbərliyi ilə. Amma Səlcuqlar tərəfindən məğlub edilib. Amma ikincidə artıq hegemon dövlətlər, yəni o dövr üçün, deməli Roma, daha sonra deməli Almaniya və Fransa. Deməli Fransa ərazisini də burada eləyək. Deməli Fransa ərazisi deməli burada aparmışdır. Yadınızda qalsın ki, belə ki, birinci səlib yürüşündə Xaçlıların yaratdığı dövlət Qüds olubdur, krallıq olaraq da Qüds. Dövlət olaraq, krallıq olaraq. Dördüncü səlib yürüşündə Xaçlıların yaratdığı dövlət Latın imperiyası olubdur. Yadınızda belə saxlayın. Birinci səlib yürüşündə mövcud olan deməli başqa deməli dövlətlərimiz də vardı. Gəlin bunları xəritədə göstərək və eyni zamanda deməli öyrənək. Deməli burada hansılardır? Deməli dedik ki, Qüds, elə Qüdsün özünü marşlayırıq. Daha sonra Antioxa bu ərazini, daha sonra Edessa bu ərazini və Tripoli. Deməli, Edessa, Antioxa, Tripoli və deməli Qüds ərazisini ələ keçirirlər. Və yadımızda qalsın müəllimlər, ən böyük Qüdsüdür və o deməli Fələstini idarə edirdi. Antioxa, Edessa və Tripoli bunun deməli vassalları hesab olunurdu. Belə sual düşür ki, ikinci səlib yürüşünün başlanma səbəbi nədir? Deyirik ki, Mosul əmirlərinin Edessanı ələ keçirməsi uğrunda ikinci səlib yürüşü başladı. 49. Və nəticədə məğlub olubdur səlibçilər. Üçüncü səlib yürüşünün başlama səbəbi Qüds olub müəllimlər. Deməli deyirik ki, 1187-ci ildə Təbəriyə döyüş olubdur.
Təbəriyə döyüşündə Qüds azad edilib. Onda belə çıxır. Yaranmış olan Qüds krallığı 1099-cu ildə 1187-də azad olunubdur. 4-cü səlib yürüşünü biz deyirik 1189-92-ci ildə. Burada diqqət yetirməli məqamımız nədən ibarətdir müəllimlər? Burada biz bayaq dedik ki, deməli Fransa, Almanya və İtaliya. Burada deyirik ki, Fransa, Almanya, indi İtaliyanı yox, İngiltərəni deyirik. İngiltərə əsasdır. Və burada 3-cü səlib yürüşündə Alman ordusu Kanyanı ələ keçirir, darmadağın edir və ümumilikdə 3-cü səlib yürüşündə uğursuzluq nəticələnir. 4-cü səlib yürüşünün digər səlib yürüşünün əsas fərqi ondan ibarətdir ki, burada Papa Innokenin özü başçılıq edirdi. Və burada Misrə planlaşdırılmışdı. Lakin belə deyirik. Venesiya ilə Bizans arasında olan rəqabətdən dolayı Venesiyadan gəmilər kirayə edildiyinə görə Venesiya istiqaməti Misrə yox, Konstantinopola yönəltdi. Və beləliklə 1204 və 61-ci ildə Konstantinopol ərazisində müəllimlər, baxın bu ərazidə bir dövlət yarandı, müvəqqəti olaraq 1204-də yazıram 1204 61 Latın imperiyası yaradıldı və ondan sonra artıq Latın imperiyası yaratdıqdan sonra bu o deməli artıq 61-ci ildə bunun süquta uğratdıqdan sonra Konstantinopol əvvəlki vəziyyətinə qayıda bilmədi və yəni zəifləməyə doğru getdi. Aralıq dənizində ticarət üstünlüyü tamamilə itirməyə müvəffəq oldu. Deməli müəllimlər, bir var bu səlib yürüşlərində yadınızda qalsın. Şərqə doğru yürüş edən zaman səlibçilər məğlub olubdur yoldaşlar, yadınızda qalsın. Amma qərbə doğru Reconquista hərəkatında deməli biz deyirik ki, qələbə çalıblar. Bu gördüyünüz ərazi İspaniyadır müəllimlər. Burada isə Portuqaliyadır. Deməli deyirik ki, bir var Reconquista hərəkatı, bir var reformasiya. Bunları bir-birindən qarışdırmayın. Reconquistanın mənası nə deməkdir? O deməkdir ki, Pireneya yarımadasında ərəblərin hakimiyyəti altında olan ərazilərin ələ keçirilməsi. Amma reformasiya kilsəni yenidən qurmaq. Reformasiya bu deməkdir. Fərqli dövrlərdə və illərdə olubdur. Bir şey yadınızda saxlayın müəllimlər. Burada gördüyünüz bu Kordova 8-ci əsrin əvvəllərində yaranıbdır, düzdürmü? Abbasilər deməli yaradıqdan sonra, Abbasilər sulası gəldikdən sonra həmin bu əmirlik var, bu Kordova əmirliyi. Onun hakimiyyətini qəbul etmir və özünü adlandırır Kordova xilafəti. Ayrılır Abbasilərdən. Burada daha çox ərəblər yaşayırlar da, belə ki, Əl-Kasradır, Granadakı Elhambra sarayıdır, bu Sevilla, Granadadır, Sevilladır və s. Düzdürmü yoldaşlar? Və burada deməli belə deyirik. Reconquista hərəkatı nəticəsində 11-ci əsrin əvvəllərində bu Kordovada artıq çəkişmələr nəticəsində deməli deyirik ki, 11-ci əsrdə artıq parçalanır və Pireneya yarımadasında səlibçilər ələ keçirir müsəlman əmirliklərini. Və burada da yoldaşlar yadınızda qalsın. Aragon deməli Aragon burada yazıram Aragon. Daha sonra Kastilya, Portuqaliya və Navarra. Yadınızda qalsın, Navarra. Bu krallıqlar yaranır 1479-cu ildə. Burada deməli İspaniya krallığı deməli yaranmağa başlayır. Navarra isə İspaniya Fransa arasında bölüşdürülür. Yalnız bir dənə krallıq ərazimiz var, Granada. Bu isə 1492-də ələ keçirir. Bütünlüklə İspaniya Pireneya yarımadası İspaniyanın əlinə keçmiş olur. Və deməli deyirik ki, yalnız Pireneya yarımadasında İspaniya və Portuqaliya krallığı qalır. Deməli bunu belə yada saxlayın müəllimlər. Bir daha deyirəm. Səlibçilərin şərqə yürüşü zamanı səlibçilər məğlub olubdur. Səlibçilərin qərbə yürüşü, yəni İspaniyadakı ərəblərlə mübarizəsində səlibçilər qələbə çalıbdır. 8 səlib yürüşümüz olubdur. 4-ü bizə məlum olan illərləndir. Və ən son 13-cü əsrin sonlarında məğlub deməli olmuşdur. Bunu belə yadda saxlayın. Və bir daha deyirəm. Nəticə etibarilə isə Venesiya və Genya əsas Aralıq dənizindəki ticarət ələ keçirirlər, yel dərmanlarından öyrənirlər və belə deyirik də,
Papanın nüfuzu tamamilə aşağı düşür.